Zikr oturup araştırıp ki dünya minivanlarında ne çatışmır? Sürat, komfort, hamısını tətbiq edib adamlar bura. Avtomobil elektriklidir, minivanda qapı dartıcısı. Dəri oturacaqlar, elektron idarə etmə, nəhəng monitor, Yamaha səs sistemi, multifunksional sükan, elektron sürətlər paneli, hər tərəf dəri, simsiz şarj. Oturacaqların nə dərəcə yumuşaq olduğunu sizə çatdıra bilmirəm. Havalandırma, isitmə, masaj, düymədən açılan enli bir bardaşok, iki parçayla üzlənmiş, xüsusi naxışlarla işlənmiş ön panel, tam dəri, ambient lighting, kredisi altlığı, Type-C şarj falan. Ön oturacağın düymə vasitəsilə sürücü tərəfindən, yaxşı tərəfindən idarə olunmalı. Alkantar tavan, yük, panorama. Bu indi acı haldır. Bunu çox minivanda görürük. Bu deyək ki, bizi çox da təəccübləndirmir. Ən təəccüblü hissə, baxın, burada yaşanır. Ayaq məsafəsini fikir verin. Dirsaflığının altında düymələr, isitmə, havalandırma, masaj. Bir düymə vasitəsilə tam istirahat pozisiyası. Əlavə diz bölməsinin belə uzunluğa görə, hündürlüyə görə daha doğrusu nizamlanmağı və açılır nə qədər istəsən. Oturacağımı biraz daha hətta arxaya doğru çəkə bilirəm. Sağ dirsi altlığının altında isə masa açılır. İşlərinizi görə bilərsiniz, yeməyinizi yiyə bilərsiniz. Kofeinizi yaxınınıza stekan altlığına qoyub rahat şəkildə yoldan həzz ala bilərsiniz. Görüntü isə möhtəşəmdir. Monitor həmçinin pult vasitəsilə də idarə olunur. Yəni ən sürətli minivanidir. İçi belə pultu var monitorun. Yaxşısı olduqca güclüdür. Yamaha səs sistemi minivanı əməlli başlı diskotekaya çevirir. Üçüncü sıra oturacaqlar. Onlar da dəri ilə üzlənib. Qapıda şüşə sensor vasitəsilə açılır, bağlanır. Burada hətta belə saatımız da var, klimat kontrolü falan idarə etmək olar, sürətini, havalandırmasını. Panoramik tavanın pərdəsinin açılmağı, qapıların kilitlənməyi. Sağ tərəf qapının şüşəsinin açılıb bağlanmağı. Salonda registrator. Nə lazımdır adama? Bir düymə vasitəsilə də avtomobilin oturacağı gövdəsinə hava gəlir. Tam uzanır.